hansısa sənəd düzəltmək üçün kilometrlərlə məsafə qət etməyə ehtiyac qalmadı. Onlar özlərini sizə yaxınlaşdırdılar. Göstərdikləri xidmətlə vətəndaşların rəğbətini qazanan asan xidmət əməkdaşları bu dəfə qatar vasitəsilə Qazax rayonunda fəaliyyətə başlayıblar. İşini qatar vasitəsilə asanlaşdıranlardan biri də Füzuli Abbasovdur. Mən sözü fəsqəsə bağlı asan xidmətə müraciət etdim. Bu asan xidmətdə qısa bir vaxtda dövlət üzrünü ödəməklə sözü fəsqəmi əldə etdim. Buna görə də səyyar asan qatar xidmətinə öz təşəkkürlərimi bildirirəm və bu səyyar asan qatar xidməti ilk dəfə Qazaxda təşkil olunan görə də çox sevinirəm. Qazaxla yanaşı ətraf rayonun sakinləri də asan qatarın xidmətindən faydalanır. Müraciətlər müxtəlif sahələri əhatə etsə də münasibət eynidir. Ev sənədləri ilə bağlı müraciət eləmişəm. Elə bil, ev atamın adınadır. Atam rəhmətə gedib, anamın adına keçiririk də evi. Asan xidmətə də ona görə müraciət elədi ki, burada hər şey öz qaydasında təşkil olunub, hər şey rahatçılıqdır. Hava şəraitinin qarlı və soyuq olmasına baxmayaraq, elə ilk gündən rayonun əhalisinin fəallığı müşahidə olunur. Asan qatara yaxınlaşan vətəndaş dinlənilir və aidiyyatı üzrə onun müraciəti təmin olunur. Burada şəxsiyyət vəsiqələrinin verilməsi, dəyişdirilməsi, vətəndaş pasportlarının verilməsi, dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, vətəndaşlıq vəziyyət aktlarının dövlət qeydiyyatı şöbələri, notariat, daşınmaz əmlaka bağlı dövlət reyestri xidmət göstərəcək vətəndaşlarımıza. Şəxsiyyət vəsiqələri üzrə ərizələrin doldurması işinə baxıram. Vətəndaşlarımıza xidmət göstərməkdən zövq alıram. Səyyar asan qatar 4 vaqondan ibarətdir. Vaqonlar müasir standartlara cavab verən avadanlıqlarla təchiz olunub. Asan qatarları səyyar avtobuslar və məntəqələrdən fərqləndirən xüsusiyyətlər də var. Məqsədləri vətəndaşların rahatlığını təmin etmək olan asan xidmət əməkdaşları bu dəfə asan qatarlar vasitəsilə Qazax rayonunda fəaliyyət göstərəcəklər. Asan qatarların digər asan xidmət növlərindən fərqi isə məhz burada tibb məntəqəsinin, laboratoriyaların və asan aptekin olmasındadır. Asan aptek isə vətəndaşların bölgələrdə tapa bilmədikləri dərmanları məhz asan apteklərdə daha sərfəli qiymətə əldə edə bilərlər. Eyni zamanda asan tibb xidmətinə asan ambulator xidmət nəzərdə tutulur və burada artıq asan laboratoriyayla bir yerdə bu xidmət fəaliyyəti davam edəcəkdir. Səyyar asan qatar fevralın 1-dən 15-inə dək Qazax sakinlərinin xidmətində olacaq. Növbəti dayanacaq isə Tovuzun Qovlar şəhəridir.